istismar edirlər və Allahın adıyla millətləri, milletleri milləti istismar edirlər. İndi də Allahın adıyla Azərbaycana bu cür girib kəşfiyyat hərəkətləri həyata keçirirlər. O tutulan İrançıların bizim gənc insanları devşirib beyinlərini yıxamaq istəyən İrançıların gizli videoları çıxdı. Məlum oldu ki, ayrı-ayrı gəncləri görüşdürür. Onların deməli intim videolarını gizli kamerayla çəkir, sonra onları şantaj edib İran casus edilmiş. Yəni bir Şiə ölkəsi, bəli, bir Şiə ölkəsi nə belə edir? Görün nələr belə. Bir Şiə ölkəsi Ermənistandan müdafiə edəmədi 30 il Şiə ölkəsi. Bəli. Bir Şiə ölkəsi indi Ermənistanın yerinə əzmişik, kəncə itələmişik, Ermənistanın yerinə Ermənistanlıq eləyir. Yəni belə bir dövlətin başında bizə zərərli olan bu ideologiyanın qalması yol verilməz. Belə bir dövlətin özünün qalması, paniranizm indi də İslam ideologiyası şəklində bizi təhdid edir. Sabah bilmirik nə şəkildə təhdid edəcək. Ona görə İran imperiyasının qalmasının özü Azərbaycan dövlətinə, Türk arealına, Türk irqinə heç cürə sərf edəmir.